Adrenalin səviyyəsini yüksəldən idman növləri həmişə maraqla qarşılanıb. Bugün kifayət qədər populyar olan parkur da ekstrem sevərlər üçündür. Xüsusi bacarıq və səbir tələb edən bu idman növündə uğur qazanmaq üçün nizam-intizamlı olmaq və uzun müddət məşq etmək çox vacibdir. Ümumilikdə şəhər idmanı kimi tanınan parkur zamanı binaların damından atlayan idmançıları izləmək zövqlü olduğu qədər təhlükəli və həyəcanlıdır. İlk öncədə insan məşğul olduğunda özünü çox azad hiss edir və parkur idman növü azad olduğun üçün sən çıxırsan, sən özünsən, özün özvə sahibsən, baxırsan bugün nə işləmək istəyirsən, harada özünü inkişaf elətdirmək istəyirsən. Mənim üçün ən çox rahatçılıq və o hissi verən parkurda bu azadlıq hissidir. Parkur idman növündə yarışlar, beynəlxalq yarışlar var və özəl şirkətlər tərəfindən keçirilən yarışlar var. Amma indiki zamanədə artıq aksent beynəlxalq yarışlarıdır. Parkur nə qədər əyləncəli və zövqlü olduğunu izləyənlər bilir. Buna baxmayaraq, peşəkarların videolarına baxanda onların heç bir xüsusi avadanlıqdan istifadə etmədiklərini görürük. Əgər bu idman növünə başlamaq istəyirsinizsə, müxtəlif təhlükəsizlik vasitələrindən istifadə etmək faydalıdır. Çox insanın praktikası küçədə olur. Mən də onun kimi hamımız birinci növbədə küçədən başlamışıq bu idman növünə və küçədə əgər təksənsə, əgər təcrübən yoxdursa, əzilə bilərsən adi bir, sadə bir hərəkətlərdən. Məsləhətim o olar ki, bilən adama və qruplara qoşulsunlar, qrup şəklində məşq eləsinlər və bazı deyilən hərəkətlər var, bazı elementlər var. İlk öncədə ona daha çox üstünlüyü versinlər. Minilliyin əvvəlində haqqında çoxlu filmlərin lentə alındığı parkur insanlar arasında məşhurlaşmaqda davam edir. Profesional olduqları qədər cəsarətli və macəra ruhlu bu idmançıları izləmək sizə həyəcanlı anlar yaşadacaq. Bir də parkur etməyi düşünün. Nərmin Aslan, Mirzə Abbasov, Əli Abbasov, Səhər Çağı.